Salamlar, hər vaxtınız xeyirli olsun əziz motosevərlər. Bugün sizlərlə motosikleti qış yuxusuna yatırmaq üçün nələrə diqqət etməliyik və hansı tədbirləri görməliyik, bunlardan danışacağıq. Təbii ki, hər kəs motosikleti qışda idarə etmir. Çox insan qış yuxusuna yatızdırır motosikleti. Çatdırılmada işləyən qardaşlarımız və yaxud da işə gedib gələn və yaxud da bunu həqiqətən də çox sevən insanlar bəzən qış aylarında da motosiklet sürməyə davam edir. YouTube-da təbii ki, bu ilə bağlı videolarımız var. Qışda motosiklet sürmək, buzlu havalarda motosiklet sürməklə bağlı müxtəlif videolarımız var. Onu da izləməyi unutmayın. İlk olaraq qış yuxusuna yatızdırmamışdan öncə nələr etməliyik, bu addımlardan danışacağıq. 1. Motosikletimizi yuyub, təmizləyib, tam şəkildə qurulayıb saxlamalıyıq. Təbii ki, ilk olaraq motosikletimizi təmizləməklə başlayırıq. Motosikletimizi yaxşı bir şəkildə hər tərəfini yuyub, təmizləyib, qurutmaq lazımdır. Motosikletdə nəm və su qalmamağına diqqət edin. Motosikletimizi tam şəkildə qurulayırıq və növbəti mərhələmizə keçirik. 2. Yanacaq çənimizi tam şəkildə doldurmaq. Motosikletimizi qış yuxusuna yatırmamışdan əvvəl mütləq yanacaq çənini tam şəkildə doldurmaq lazım idi. Təbii ki, çəndə yanacaq az olanda orada rütubət yaranır və orada istər-istəməz paslanma yarana bilər. Ona görə o yanacaq çənini əgər motosikleti qış yuxusuna hazırlayırıqsa mütləq tam şəkildə doldurmalıyıq. 3. Motosikletimizin yağını dəyişmək. Təbii ki, motosikletimizi qış yuxusuna yatızdırmamışdan əvvəl onun yağını dəyişmək həm motosiklet sağlığımız üçün, həm də mühərrikin sağlığı üçün çox vacibdir. Çünki yağımızın tərkibində olan müəyyən maddələr hərəkətsiz qaldıqda artıq həm keyfiyyətini itirir, həm də ki, bizim mühərrikimizə zərər vurma ehtimalı artır. 4. Akkumulatoru düzgün şəkildə saxlamaq. Təbii ki, motosikletimizin üzərindəki akkumulatoru üzərində saxlasaq, gəlib görəcək ki, motosikletimiz xodlanmır. Ona görə onu ayıraraq evdə isti bir yerdə saxlamaq və həmçindəki chargeable alətlərdən istifadə edərək onun enerjisini daim bir sözlə balanslı saxlamaq bizim üçün çox vacibdir. Yəni ki, biz istəyirik ki, qışdan sonra yenə həmin akkumulatorumuzdan istifadə edək, ona görə onu bəsləməliyik, qorumalıyıq və evdə saxlamalıyıq. Bunu müəyyən bir müddətlərdə doldurub boşalma prosesində həyata keçirməliyik. 6. Motosikletin təkərlərini qorumaq. Motosikletin təkərlərini qorumaq üçün təbii ki, bizim etməli olduğumuz ən vacib şərtlərdən biri orta ayaqlıq deyilən ayaqlıq varsa, təbii ki, motosikleti orta ayaqlığa qaldırmaq, təkərlərin təmasını tam şəkildə yerdən kəsmək. Əgər orta ayaqlıq olsa altına taxta yığaraq və yaxud da ki, nə ilə bir qaldırıcı vasitə ilə qaldırıb motosikletin təkərlərini tam şəkildə yerdən kəsməliyik. Çünki təkərlər yerə stabil olaraq basanda motosikletimizin təkərləri də aşınır və artıq növbəti il biz o təkərlərdən istifadə edə bilməyəcəyik. Ona görə təkərləri qorumaq üçün mütləq şəkildə təkərləri yerdən qaldırmaq vacib şərtdir. Əlavə olaraq bunu da qeyd etmək istəyirəm ki, əgər istəyirik ki, motosikletimiz tam sağlıqlı şəkildə növbəti ilə çıxsın, motosikletimizi hər bir həftədə bir ən azından bir dəfə 15-20 dəqiqə müddətinə işlək vəziyyətdə saxlamaq yağ dövranını həm də motosikletimizin ömrünü xeyli artırmış olur. Qısaca belə bir şey deyə bilərik ki, motosikletimizi qış aylarında saxlamaq üçün ən vacib şərtlərdən biri motosikletimizi yaxşıca yuyub təmizləyirik. Yuyub təmizlədikdən sonra onu quruluyuruq. Quruladıqdan sonra benzini tam şəkildə doldururuq. Benzini doldurduqdan sonra isə yağını dəyişirik tam şəkildə. Akkumulatorunu ayırırıq. Akkumulatorunu evdə isti bir yerdə saxlayırıq və onun daimi şəkildə elektrikini, daimi şəkildə enerjisini boşaldıb dolduraraq stabil saxlayırıq. Həmçinin motosikletimizin təkərlərini havaya qaldıraraq motosikletin yerlə təmasını kəsirik və motosikletimizin ömrünü uzadırıq. Növbəti videoların gəlməsi üçün videonu bəyənib, paylaşmaq, şərh yazmaq və fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Sağ olun, salamat qalın.